Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Faşizm üzərində qələbə günü münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edən Prezident İlham Əliyev ölkəmizin qələbənin əldə olunmasında həm ön, həm də arxa cəbhədə böyük rol oynadığını bildirdi. Müharibə veteranlarına bir daha öz hörmətini ifadə edən Prezident İlham Əliyev bu iki qələbə gününün xüsusi ruh yüksəkliyi ilə qeyd edildiyini vurğuladı. Ötən ayın əvvəlində qoşunların təmas xəttində təxribat törətməyə cəhd edən Ermənistan qoşunlarına qarşı ordumuzun uğurlu əks hücum əməliyyatı keçirdiyini və bu əməliyyat nəticəsində bəzi ərazilərin işğaldan azad olunduğunu xatırladan dövlət başçısı bu qələbə münasibəti ilə təbriklərini çatdırdı və dedi ki, aprel döyüşləri bir daha ordumuzun gücünü, xalqımızın həmrəliyini nümayiş etdirdi. Azərbaycanın öz tarixi keçmişinə böyük hörmətlə yanaşdığını bildirən dövlət başçısı müstəqilliyimizin ilk illərində 9 may qələbə gününün qeyd olunmadığını təəssüflə qeyd etdi və yalnız Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra bu bayramın xalqa qaytarıldığını vurğuladı. Mayın 10-da Ulu Öndərin 93-cü doğum gününün qeyd ediləcəyini deyən Prezident İlham Əliyev ümummilli liderin Azərbaycan naminə gördüyü işlərdən danışdı. Heydər Əliyevin səyləri nəticəsində Azərbaycanın həm Sovet İttifaqı dövründə, həm də müstəqillik illərində inkişaf etdiyini xatırlatdı. Dövlət başçısı Ulu Öndərin hakimiyyətdə olduğu illərdə hər zaman milli dəyərlərin, milli mədəniyyətin təbliğ olunduğunu və diqqət mərkəzində saxlanıldığını qeyd etdi. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin yaranma səbəblərindən danışan Prezident İlham Əliyev bu münaqişənin süni şəkildə ortaya atılmış bir təxribat olduğunu və bu gündə Azərbaycanın bu təxribatın acı nəticələrini yaşadığını söylədi. Vurğuladı ki, ümummilli lider müstəqilliyin ilk illərində hakimiyyətdə olsaydı, Dağlıq Qarabağ münaqişəsi baş verməzdi. Azərbaycanda xalq iqtidar birliyi inkişafımızın əsas şərti, sabitliyin əsas faktorudur deyən Prezident İlham Əliyev siyasətimizin mərkəzində Azərbaycan vətəndaşının, onun qayğılarının dayandığını bildirdi. Qeyd etdi ki, dünyadakı iqtisadi böhrana baxmayaraq Azərbaycan bütün məsələlərin öhdəsindən uğurla gəlir. Gələcək inkişafla bağlı dəqiq proqramların mövcud olduğunu deyən Prezident İlham Əliyev indi əsas məsələlərin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli olduğunu söylədi və bildirdi ki, bu istiqamətdə biz öz mövqeyimizi danışıqlar prosesində gücləndiririk. Ermənistanla Azərbaycan arasında fərqin göz qabağında olduğunu bildirən dövlət başçısı, aprel döyüşlərinin Azərbaycan ordusunun istənilən vəzifəni icra etməyə qadir olduğunu bir daha nümayiş etdirdiyini vurğuladı. Dövlət başçısı çıxışını bu yol Heydər Əliyev yoludur. Biz bu yola gedirik, gedəcəyik və Azərbaycan xalqının xoşbəxt gələcəyini təmin edəcəyi fikri ilə yekunlaşdırdı.